Ay Təranə xanım, dünən doğum gününüz idi. Bəli. Əsas gündən danışaq, əsas özəl gündən, səbəbkarın günündən biz də bu gün burada qeyd edirik. Doğum günündə nə hədiyyə olundu sizə? Ad günüm idi, dünən doğum günüm idi. Əslində mən heç doğum günlərini sevmirəm. Niyə? Mən o gün də bir söz işlətdim, yenə də deyəcəm onu. Mən Bakı şəhərinə gəlincən, mən ad günü başa düşməmişəm nədir. Mən bilmirdim də. Deyirdilər ki, filan kəsin ad günüdür. Deyirdim, nə deməkdir ki, ad günü sözü nə deməkdir ki? Doğrudan deyirəm, and olsun Allaha. Yəni, çoxlarına bəlkə qəribə gələr. Doğrudan qəribədir də. Mən bilməmişəm. Heç vaxt. Yox, başa düşməmişəm ad günü nə deməkdir, sözünün mənasını bilməmişəm ki, ad günü sözü nə deməkdir. Yəni, keçirməmişsiniz ki, bilməmişsiniz də. Yox, yox. Keçirsəydiniz bilərdiniz. Hə. Mən 10-cu sinifə qurtarmışam, bilmirəm də, yəqin ki, evdə... Yox, yox. Bu kimi şeyləri evdə analar biraz qabarıq göstərir, uşağımın ad günüdür. Mənim anam 5 yaşından olmayıb deyə, mən heç bir vaxtı bilməmişəm ki, ad günü nə deməkdir. Deyiblər ki, filan kəsin ad günüdür də. Demişəm, nə deməkdir ki, mən başa saldı o. Deyir, anadan olan günlər var, onları qeyd edir falan falan. Sonra mənə çatıb ki, bu nə deməkdir? Bu nə deməkdir? Mən ümumiyyətcə, yəni bilməmişəm bu şeyləri. Gəlib Bakıda öyrənmişəm, ad günüdür, nə bilim, nələrisə çox şeyləri. Tarixi günlər var ki, hansı ki, eləyirik, çərşənbə günümüzdür, bizim Novruz bayramı günümüzdür. Mən yəni bunların heç birisini bilməmişəm rayonda. Bizim atamız olub təkcə, anamız olmayıb da. O şeylərdə ana başa salır uşaqlarına. Amma mən ailə qurandan sonra öz evladlarımın hər il ad gününü də eləmişəm, qeyd eləmişəm. Mən onlara yalvarıram ki, xahiş edirəm ki, siz mənə heç bir şey almayın da. Elə bir o günü heç bir vaxt xatırlamaq istəmirəm, həmin günü. Allah! Əslində pul məndə olur. Mən vallahi heç ona görə də mənə maraqlı deyil kimsə mənə nə salsın. Özüm istədiyim nə istəsəm, büdcəmiz eynidir demədim bayaq. Oradan mən götürüb nə ürəyim istəsə alıram. Mən yəni özümə bahalı hədiyyələri özüm alıram. Ən gözəl hədiyyələri özüm alıram.